Ebu Məhəmməd İlyas İbn Yusif. Dünya ədəbiyyatı xəzinəsinə yüksək bədii dəyəri olan əsərlər bəxş edən, 880 il bundan əvvəl yaşayan görkəmli Azərbaycan şairi. Dahi mütəfəkkir, Şərq ədəbiyyatında Xəmsə adı altında məşhur olan 5 poeması ilə dünya ədəbiyyatının Shakespeare, Dante, Goethe, Nəvai və başqa bu kimin böyük nümayəndələri ilə bir sırada dayanmağı bacardı. Bununla da dünya ədəbiyyatının ən qüdrətli romantik sənətkarlarından, dünya poeziyasının isə tanınan liriklərindən oldu. Onun dühası həm də dünya ədəbi mədəni və ictimai fəlsəfi fikrində öz mövqeyi olan qlobal əhəmiyyətli fenomenal hadisələrdən biri oldu. 8 əsrdən çox vaxt keçməsinə baxmayaraq, bu gün də onun misraları, kəlamları öz aktuallığını qoruyur, əsərlərindən bu gün də tamaşalar qoyulur, musiqilər bəstələnir, filmlər çəkilir. Bəli, söhbət Azərbaycan poeziyasının banilərindən biri olan qüdrətli söz və fikir ustadı Nizami Gəncəvidən gedir. Nizami Gəncəvi 1141-ci ildə qədim Azərbaycan şəhəri olan Gəncədə dünyaya gəlib. Şəxsi mütaliəsi sayəsində orta əsr elmlərini mükəmməl öyrənib. Xüsusən, yaxın şərq xalqlarının şifahi və yazılı ədəbiyyatına yaxından bələd olub. Sənətkar ana dilindən başqa ərəb və fars dillərini mükəmməl bilib, Yunan, Hind fəlsəfəsi ilə yanaşı, astronomiya, tibb və həndəsə elmlərini də yaxşı mənimsəyib. Bir faktı da qeyd etmək lazımdır ki, Nizami dəfələrlə dövrünün hökmdarlarının təklifinə baxmayaraq saray şairi olmaqdan imtina edib və ömrünün sonuna qədər Gəncədə yaşayıb. Hökmdar puluna dikmə gözünü, qanun kəməndinə salma özünü. Saray doludursa işıqla əgər, ondan uzaq olan asudə gəzər. Dahinin vətəni olmur deyiblər. Buna görə də Nizami yaradıcılığını araşdıran alimlər onu dünya şairi adlandırıblar. Ukrayna yazıçısı Agafangel Krimski Nizami haqqında yazanda qeyd edirdi ki, Nizami doğma Azərbaycan şairidir və Azərbaycan qanunu olaraq onunla fəxr edə bilər. Ancaq o həm də dünya ədəbiyyatının iftixarıdır və bəzəyidir. Nizami Gəncəvi dünya ədəbiyyatının böyük karifeyləri sırasında əsərləri ilə, xidməti ilə dayanan böyük Azərbaycan şairidir. Nizami Gəncəvi Şərq Renesansının yaradıcısıdır. Nizami Gəncəvi Azərbaycan intiba ədəbiyyatının banisidir. Nizami Gəncəvi Şərq ədəbiyyatında ilk dəfə xəmsə beşlik formatını yaradan qüdrətli böyük sənətkardır. Nizaminin 12-ci əsrdə bəyan elədiyi azadlıq, bərabərlik, ədalət, qardaşlıq, barış kimi, sülh kimi ideallar bəşəriyyətin bütün dövrlərdə ehtiyacı olan məsələlərdir. Ona görə Nizami bütün dövrlərin, bütün zamanların ən müasir, ən aktual əsərlər meydana qoyan şairidir. Nizami bəşəriyyəti sülhə, bərabərliyə, əməkdaşlığa, birliyə, firavanlığa çağırır. Azərbaycan xalqı Nizami kimi dahini yetirməsi ilə haqlı olaraq fəxr edir. Yəni, dünyada Nizami səviyyəsində bəşəriyyətə xidmət göstərmiş, bəşəriyyətin ədəbiyyatına, mədəniyyətinə zəngin töhfələr vermiş şəxsiyyətləri barmaqla saymaq olar. Yəni, o xalq xoşbəxtdir ki, bəşəriyyətin o mədəni xəzinəsini bu cür şəxsiyyətlə zənginləşdiribdir. Və Azərbaycan xalqı da bu baxımdan əlbəttə ki, Nizami ilə fəxr eləyə bilər və fəxr eləməlidir. Nizami haqqında ən dəqiq sözü əlbəttə ki, elə Nizamiyə uyğun insanlar deyə bilər, dahilər deyə bilər. Dahilərdən biri də Əlişir Nəvayidir, özbək şairi. Deyir ki, Nizamini, onun irsini, yaradıcılığını, düşüncəsini və bizə yadigar qoyduqlarının tərəzinin bir gözünə qoysan və tərəzinin digər gözünə bütün digər şairləri özü daxil, bütün digər şairləri, onların yaratdıqları şəxsiyyəti, qoyduğu izi yenə
Nizami gözü tərəzinin daha ağır. Nizami Gəncəvi elə tarixi simadır ki, onun yaradıcılığına müraciət edəndə təkcə Azərbaycan Türk ədəbiyyatını deyil, dünya ədəbiyyatını təmsil edən bir sənətkar olduğunu görürük. Nizami Gəncəvi dünya ədəbiyyatında ən yeni ənənələri yaradan sənətkardır. Xəmsəslik məktəbinin əsasını qoyan sənətkardır. Nizami Gəncəvinin Türk dünyası tarixindəki xidmətlərindən biri də onun özündən sonra Nəvai, Füzuli, Babur kimi tarixi şəxsiyyətləri yetişdirməsidir. Nizami Gəncəvi yalnız Azərbaycan ədəbiyyatı hadisəsi deyil, ümumşərq ədəbiyyatı hadisəsidir. Nizami Gəncəvinin pənc gənci, yəni beş xəzinəsi, xəmsəsi Azərbaycan ədəbiyyatı sərhədləri daxilində qalmadan şərq ədəbiyyatında da çox böyük əhsada yaratmışdır. Azərbaycan şairinin bu böyük bədii kəşfini Hindistanda Əmir Xosrov Dəhləvi, Türkistanda türk dilində isə Əlişir Nəvai yenidən yaradaraq bu böyük ənənənin əbədiliyini, yaşarlığını göstərdilər. Nizami Gəncəvinin xəmsəsi türk xalqlarının bədii yaradıcılığı ilə qırılmaz sürətdə bağlıdır. Zaman keçdikcə biz Nizami ənənələrinin nə qədər böyük və əzəmətli olduğunu daha yaxından və dərindən anlayırıq və Azərbaycan xalqının dahi oğlu, dahi mütəfəkkirin yaradıcılığı bugün bütün şərq xalqlarının ən sevdiyi əsərlər sırasındadır. Nizami Gəncəvi təkcə Azərbaycan və türk dünyasının deyil, bəlkə bəşəriyyətin, insanlığın yetişdirdiyi ən böyük şair düşünürlərin birisidir, hiç şübhəsiz. Nizami Gəncəvinin şiiriyyatı haqqında bugünə dək çox sözlər söyləndi. Nizami Gəncəvi ortak bəşəriyyəti aid dəyərlərlə ilgili yazan böyük şair olaraq nitələnməkdədir ki, Nizami Gəncəvinin şiiriyyatı daha sonra Nesimi, Füzuli, Əlişir Nəvai, Maxtumquli Firaki, Abay gibi bir çox şairlara ilham olmuşdur və Nizami Gəncəvi dönəmi, dövrü bu türk poeziyasının altın dövrüdür, renesansıdır. Ustad şair yaradıcılığa lirik şeirlərlə başlasa da xəmsəsi ilə dünyaya məşhurlaşdı. Sirlər xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, 7 gözəl və İskəndərnamə poemalarından ibarət olan beşliyində Nizami son dərəcə yüksək humanist ideyalar, yeni sənətkarlıq nümunələri göstərərək şərqin və qərbin ədəbiyyat dahisi oldu. O, bu əsərlərdə şəxsiyyət azadlığını, insanın mənəvi azadlığını tərənnüm etdi. İdrakdan ayırma etiqadı, dərk olunmayan etiqadın qulluğunda insan yalançı, riyakar və saxtakar olur. Ürək və gözəllik zülmətə düşür, bədən və nəfs qalır, dünya malına həris, yırtıcı nəfs. Çox uzun və işgəncəli kamilləşmə yolu keçməlidir insan ki, zülmət içində ürəyini tapıb özünü dərk eləsin. Şərq ədəbiyyatı tarixində Nizami ilk dəfə olaraq qadını yüksək insani sifətlərə malik ülvi varlıq kimi təsvir etdi. İlk dəfə məhəbbəti fəlsəfi mənada şərh edərək nəcib məhəbbət konsepsiyasını yaratdı. Canım canından ayrılmaz, ruhum ruhundan ayrılmaz. Ey Şahin, ey Pərvizim, Şirin Xosrovundan ayrılmaz. Alqış o şiirinə, alqış, alqış o gəlinə, alqış. Canı verib ruh kazanan o uca eşqinə alqış. Əsl sənətkarın yaradıcılığında fikir və sənət qanunları qaynayıb qarışır, bir vəhdət təşkil edir, onları heç bir vəclə bir-birindən ayırmaq olmur. Nizami sənəti də bu mənada əsrləri arxada qoyub əbədiyyətə qovuşan bir sənət nümunəsi olduğunu artıq çoxdan sübut edib. Məhz bu mütərəqqi xüsusiyyətlərinə görədir ki, ustadın yaradıcılığı əsrlərdir ki, araşdırılır, tədqiq olunur, öyrənilir. Professor Şahislam Şah Məhəmmədovun Nizami xəmsəsindən etdiyi tərcümələr Sovet dövründə də Daşkənddə məşhur olmuşdu. Amma geniş miqyasda yanaşsaq, Nizami Gəncəvi demək olar ki, öz dövründən etibarən 12-13 əsrlərdən başlayaraq Orta Asiyada, Türkistanda məşhur olmuş, türk xalqları arasında geniş yayılmışdı. Nizami Gəncəvinin əsərlərini Xarəzmli Qütb Xeydər Xarəzmli kimi özbək şairləri hələ 13-14 əsrlərdə özbək dilinə tərcümə etmişlər. Nizaminin əsərlərindən ayrı-ayrı hissələr, beytləri demək olar ki, 14-15 əsrlərdə özbək şairlər tərəfindən tərcümə olunmuş, ona nəzirələr yazılmışdı. Nizaminin Özbəkistanda geniş miqyasda yayılmasının Əlişir Nəvainin çox böyük xidmətləri vardı. Nizami xəmsəsini türk dilində ilk dəfə həmin miqyasda öz əzəməti ilə türk dilində yaradan sənətkar böyük özbək şairi və mütəfəkkiri Əlişir Nəvaidir. Nizaminin fəlsəfi görüşləri ilə onların Türkistanlı alimlərin fəlsəfi dünya görüşləri arasında qırılmaz bir bağlılığın olduğunu da görürük. Nizami Gəncəvi əsərlərinin geniş miqyasda təbliği, təşviqi və tərcüməsi müstəqillik dövründə yeni bir mərhələyə yüksəlmişdi. Onu da qeyd etməliyik ki, 90-cı illərdən müstəqillik
müstəqilliyimizin lap əvvəllərindən başlayaraq Azərbaycanla Özbəkistan arasındakı əlaqələr inkişaf etdikcə, bu nizami və nəvainin yaradıcılıq əlaqələrinin öyrənilməsinə də öz təsirini göstərmişdir. Gəncənin nizaminin sadəcə Türk ədəbiyyatında deyil, İran ədəbiyyatında, Doğu ədəbiyyatında, sosial və dini həyatında önəmli bir etkisini də burada zikretmək istiyorum. Bildiğiniz gibi batını tarikatlar o dönemde epeyce yaygındı, terör estiriyordu. Melikşah'ı, Sultan Alparslan'ı öldürdüler, daha birçok suikastler tertip ettiler. Ve İslam dünyasında bir fikri kargaşa, din anlayışında bir kargaşa ortaya çıktı. Genceli Nizami bütün eserlerinde mutedil, ılımlı, mantıklı bir İslam anlayışını savunmuş ve bu anlayışın yaygınlaşmasında etkili olmuştur. Afganistan'a kadar, Pakistan sınırlarına kadar Genceli Nizami'nin tesirleri var. Dolayısıyla Genceli Nizami'nin bu İslam'ı günümüzdeki açıdan baktığımızda da çok olumlu bir şekilde yorumlamış olması, İslam anlayışının onun ne kadar derin bildiğini, geniş dünya görüşlü bir şahsiyet olduğunu da gösteriyor. Özbək ədəbiyyatşünası Abdurrauf Fitrət də bir sıra əsərləri ilə Nizami Gəncəvi yaradıcılığını özbək xalqına tanıtmışdı. Abdurrauf Fitrət ilə yanaşı bir sıra özbək alimləri də Abdurrahman Səyid, Vahid Zahidov, Əziz Kalimov kimi onlarla xəmsəşünaslar bu vasitə Nəvai yaradıcılığından bəhs edərək Nizami yaradıcılığına böyük əhəmiyyət vermişlər. Əlbəttə Nizami Gəncəvi yaradıcılığına da öz münasibətlərini bildirmişlər. Nizami Gəncəvi əsərləri özbək kitabxanalarında özbək oxucuları üçün əzizdir. Ölkəmizdə də Nizami sənətinin öyrənilməsi və tanıdılması sayəsində xeyli işlər görülüb. Nizami ədəbiyyatının öyrənilməsi, nəşri və təbliği istiqamətində Azərbaycan Milli Elmlər Akademiyası da yaxından iştirak edib. 20-ci əsr içərisində Azərbaycanda Nizamiyə onun layiq olduğu borcu qaytarmaq səmtində işlər az görülməyib. Nizami Muzeyində illər öncə biz bir kitab buraxdıq. Nizami Gəncəvinin Leyli və Məcnunu iki dildə. Ukrayna dilində, Azərbaycan dilində. Vaxtıyla 1940-cı ildə Ukraynanın çox böyük bir şairi olub Leonid Pervomayski. O gözəl tərcümə eləmişdi başdan sonacan Leyli Məcnunu Ukrayna dilinə. Biz bir kitab içərisində buraxdıq. Həm Ukrayna dilində, həm Azərbaycan dilində, Ukrayna dilində müqəddimə, Azərbaycan dilində müqəddimə, hər iki dildə şərhlər, izahlar. Amma ardınca daha başqa bir iş gördük. Nizami Gəncəvinin əsərləri Avropa ölkələrinin bir çoxunda tərcümə olunub, amma Slovak dilində hələ yox idi. Biz onu Slovak dilində 7 gözəldən seçmələri 2 il öncə buraxdıq, Slovakiyada nəşr edildi. Beynəlxalq Türk Akademiyası, Azərbaycan Milli Elmlər Akademiyası ilə də bəlkə ortaq tədbirlər düzenləyəcəkdir ki, bizim bugünə qədər Azərbaycan Milli Elmlər Akademiyası ilə bir çox böyük türk şair və düşünürlərinə ilə aldıq. Bu cəhətdə Nizami'yi tanıtmaq, onu dünyaya, Türk dünyasına tanıtmaqla Azərbaycan Milli Elmlər Akademiyasının əməyi çox böyükdür və özəlliklə Azərbaycan Milli Elmlər Akademiyasının ədəbiyyat, dil, humanitar sahəsindəki şubəsinin əməyini takdirlə bahs etmək istərim. Azərbaycan Milli Elmlər Akademiyasının humanitar və ictimai elmlər bölməsində, ümumiyyətlə akademiyada 2021-ci ildə, yəni Nizami Gəncəvi ilində kitab halında nəşr olunan monografik tədqiqatlar sayı bütün 20-ci əsr ərzində Nizami Gəncəvi haqqında yazılan monografiyaların bu kəmiyyət göstəricisindən çoxdur. Meydanda real olaraq 40-dan çox kitab, Nizami Gəncəvinin xəmsiyə daxil olan 5 poemasının yenidən yüksək poliqrafik səviyyədə nəşri 100-dən çox məqalə, bunların yarıya qədəri xarici ölkələrə çap olunmaqla. Yəni bu, Akademiyanın Nizami Gəncəvi ilinə verdiyi böyük hesabatdır. Əlbəttə ki, müstəqillik dövründə yazılan Nizami Şanslıq tədqiqatlarında Nizami Gəncəviyə Azərbaycan Şanslıq nöqtəyi nəzərindən milli dövlətçilik baxımından yanaşılmış. Sovet dövründə qapalı olan arxivlərin indi üzümüzə açılması imkanlarına istifadə edərək ilk mənbələrə, elizmalara daha çox istinad edilmişdir. Bu mənada Nizami Gəncəvi ilində çap olunan elmi tədqiqat əsərlərinin, monografi tədqiqatların keyfiyyət göstəriciləri də yetərincədir. Elizmaların üstündə çox gözəl rəssamımız var, Fəxrəddin Əliyev.
O Nizami əsərlərinə, poemalarına müasir miniatürlər çəkib. Və o əsərlərdən üçü artıq çap olunubdur və ikisi də çap olunmaqdadır. Müxtəlif elmi tədqiqat institutlarında bu il çap olunan 40-41 monografik kitabda Nizami Gəncəvinin irsi ədəbi şanslıq, fəlsəfə, şərq şünaslıq, dilçilik, sənət şünaslıq, elm şünaslıq, müzey şünaslıq, kitab şünaslıq və s. istiqamətlərdə dərindən əsaslı şəkildə tədqiq olunmuş və ümumiləşmiş nəticələr meydana qoyulmuşdur. Eyni zamanda il ərzində Akademiyanın müxtəlif elmi tədqiqat institutlarında Nizami Gəncəviyə həsr olunmuş beynəlxalq və Respublika miqyaslı konfransların keçirilməsi istiqamətində də çox geniş tədbirlər planı həyata keçirilmişdir. Bugün demək biz artıq Sirlər Xəzinəsi üzərində işimizi başa çatdırmışıq. Sirlər Xəzinəsini biz kompüterdə yığmışıq. Yeni əlyazmalar əldə eləmişik. Bu yeni əlyazmalar əsasında Nizami orijinalına maksimum yaxın bir mətn əldə eləməyi biz düşünürük. Yəni ki, Nizaminin bilirsiniz ki, orijinalı qalmayıbdır, avtoqrafı qalmayıbdır. Amma elmi tənqidi mətnində vəzifəsi odur ki, Nizaminin əsərlərinin ruhunu, üslubunu, onun dilinin leksikasını öyrənməklə bu amillər əsasında Nizaminin orijinal mətninə maksimum yaxın bir mətn hazırlasın. Dahi ingilis yazıçısı Jonathan Swift'in belə bir sözü var. Bütün axmaqlar bir nəfərə qarşı birləşiblərsə, bilin ki, dünyaya gerçək bir dahi gəlib. Bəli, şairimizə qarşı birləşənlər də az olmayıb. Bu gündə məlumat kəsadlığından ya qəsdən Nizaminin İran şairi kimi qələmə vermək ənənələri davam edir. Tarix hər zaman göstərib ki, dahi şəxsiyyətlər ətrafında həmişə söz-söhbət, müəyyən mənada süni problem yaratmaq cəhdləri olub. Əfsuslar olsun ki, şairimiz də bu problemlərdən yan keçə bilməyib. Omer, Şekspir məsələləri kimi məqamlara diqqət yetirməmiz kifayətdir ki, dünya ədəbiyyatı tarixində də belə hallara heç də az rast gəlinmədiyini şahid olarıq. Nizami Gəncəvinin milli mənsubiyyəti ətrafında gedən mübahisələrə dəqiq cavablarımız olsa da, bəziləri bu mövzunu qabartmaqda maraqlıdırlar. Nizaminin babası Zəki Müəyyəddin, Oğuz türklərinin bozuq qoluna məxsus bir şəxsiyyət olmuşdur. Yəni, nəsil şəcərəsi olur, Oğuzların bozuq qoluna aiddir. İran alimi Səid Nəfisi də deyir ki, Nizaminin atası Yusif əslən Gəncəlidir və Gəncədə doğulmuşdur və Gəncədə də yaşamışdır. Azərbaycanın tarix boyu yalnız ayrı-ayrı sərvətlərinə, torpaqlarına, müəyyən dəyərlərinə əl atmayıblar, onları qamarlamağa, mənimsəməyə çalışmayıblar. Azərbaycanın böyük şəxsiyyətlərini də mənimsəmək istiqamətində hər zaman iş gedib. Və Nizami də bu nöqtəyi nəzərdən bunca parlaq bir adamı da Azərbaycandan aralamaq, özününkü eləmək və onu mənimsəmək səmtində çox çalışmalı olub müxtəlif xalqlar tərəfindən. Və bu da səbəbsiz deyil, çünki Azərbaycan Nizamisi və Nizami kimi nəhəngləri də olduğundan da biraz böyük görünür və bunların hamısının arxasında siyasi məqsədlər var. Bundan əlavə Nizaminin dayısı Xacə Ömər deməli, Gəncə sarayına, Atabəy sarayına yaxın bir insan idi və sarayda Xacə titulunu daşıyır. Xacələr Türk bəyzadələrindən seçilirdi. Bir halda ki, anasının qardaşı Türk bəyzadəsi idi, deməli, Nizaminin anası da Türk qızı idi. Nizaminin anasının adı doğrudur, təhrif olunmuşdu. Anasının rəisi qort deyə təhrif olunmuş formada Nizaminin əsərlərinin, Leyli Məcnun əsərinin mətnindən salınmışdı. Gənc Nizami tədqiqatçılarından Hülüsə Bəşirova Türkiyənin Topkapı Sarayında olmuş və orada qədim bir əlyazma əldə etmişdir, Leyli Məcnun əsərinin və o əlyazmasında həmən beytlər yoxdur. Deməli, o həmən beytlər ki, Nizami deyir ki, güya Nizami deyir ki, mənim anam rəisi qord, o beytlər yoxdur. Deməli, bu beytlər sonradan Nizami mətnlərinə salınmış və anasının mənşəyinin təhrif olunmasına, Türk mənşəyinin təhrif olunmasına gətirib çıxartmışdır. Bizim özümüzdən asılı olmayaraq tarixən belə namərd bir xalqla qonşu olduğumuza görə
Və onlar bizə hər cür böhtanı, hər cür qarayaxmanı, hər cür çirkabı atmağa hazır olduqlarına görə biz sübut eləməliyik ki, Azərbaycan xalqı böyük xalqdır, Azərbaycan xalqı qədim və mədəni xalqdır və bu sübutu nə ilə eləmək lazımdır? Bizim bu cür böyük şəxsiyyətlərimizlə, Nizami kimi, Xətai kimi, Füzuli kimi, Hüseyin Cavid kimi, Mirzə Cəlil kimi, Heydər Əliyev kimi böyük şəxsiyyətlərimizlə, yəni ki, dünya bu şəxsiyyətləri tanıdığına görə Azərbaycan əslində kiçik bir ölkədir. Yəni, çox vaxt xaricdə Azərbaycan deyəndə çox adam tanımır. Amma Nizami deyəndə tanıyırlar, Heydər Əliyev deyəndə tanıyırlar. Tutaq ki, Füzuli deyəndə bilirlər ki, o İngiltərədə qəlb şairi kimi tanıyırlar. Məşhur Alman şairi Hötte Nizami Gəncəvinin bütün zamanların və xalqların şairi hesab edirdi. Heyne isə emosional bir hissiyatla yazırdı. Almaniyanın öz böyük şairləri var, ancaq onlar Nizami ilə müqayisədə kimdirlər ki? Ulu Öndər Heydər Əliyev isə Kreml rəhbərinin Nizami Gəncəvinin 840 illik yubileyinin keçirilməsinə bildirdiyi etirazına Nizami elə böyük dahidir ki, biz onu hər il keçirməliyik deyə cavabı da ustad şairə verilən yüksək dəyərin nümunəsidir. Onun siyasi kursunun davamçısı Prezident İlham Əliyev də Nizami yaradıcılığını yüksək qiymətləndirir. O, Nizami Gəncəvinin ümumbəşəri mahiyyət daşıyan, ecazkar poetik qüvvəyə malik yaradıcılığı ilə şərq bədii təfəkkürünün elmi-fəlsəfi fikirlərlə zənginləşdirdiyini və şeiriyyəti görünməyən yüksəkliklərə qaldırdığını bildirir. Buna görə də dövlət başçısı insanları daim əxlaqi kamilliyə çağıran və yüksək mənəvi keyfiyyətlər aşılayan, zəngin yaradıcılığının bəşər mədəniyyətinin nailiyyəti kimi müstəsna əhəmiyyətini nəzərə alaraq bu ili ölkəmizdə Nizami Gəncəvi ili elan edib. Nizaminin 880 illik münasibəti ilə çox böyük tədbirlər görülür və görülən işlərdən biri də Nizami Xəmsəsinin tam halda özbək dilinə tərcüməsi və nəşridir. Bu işi Özbəkistanın xalq şairi Azərbaycan ədəbiyyatının dostlarından biri Cəmal Kamal həyata keçirmişdir. Bu tərcümə haqqında ədəbiyyat aləmində ciddi fikirlər bildirilmişdir. Azərbaycana da bu tərcümələr yüksək dərəcədə təhvil edilmişdir. Ümid edirik ki, bu il 2021-ci ildə Azərbaycan xalqının dahi sənətkarı Nizami Gəncəvinin 880 illik və dahi özbək mütəfəkkiri Əlişir Nəvainin 580 illiyinin geniş qeyd olunması bu, bizim ölkələrimizin, xalqlarımızın daha da yaxınlaşmasına imkan yaradacaqdır. Bizim ədəbiyyat adamlarının yaradıcılığında öz silinməz təsirini bıraxacaqdır. Biz indi Balqaristanda tərcümə olunmayıb, heç yayılmayıb Nizami Gəncəvinin irsi. Balqaristanda Nizami irsinin tərcümə edilməsi, yayılması, Balqar oxucusuna çatması istiqamətində iş görürük. Düşünürəm ki, bu ilin sonuna qədər belə bir kitab da çıxacaq. Qazaq xalqının böyük şairləri Qasım Amancolov kimi dünyaca məşhur şairləri Nizamiyə çevirmişdir və kəndilərinə pir saymışdır, poeziyanın piri. Abay da Nizamiyə kəndisinin yol göstəricisi, poeziyadakı piri olaraq saymaqdadır. Nitəkim Nizaminin Hamsası, onun Yedi Güzəlləri və Leyla Məcnun kimi poemaları ondan sonraki bütün şairlərə ilham qaynağı olmuşdur. Biz Beynəlxalq Türk Akademiyası olaraq da Nizami Gəncəvi çevirməyi 2018 yılında başladık ve Azərbaycan Xalq Ədəbiyyatı antolojisində bu Nizami Gəncəvinin şiirləri dahil olundu. Daha sonra akademiyanın hazırladığı bu tədrisat kitabında, ortak Türk Ədəbiyyatı dərs kitabında Nizami Gəncəvi şiirləri girdi. Şu anda akademi Qazaq xalqının böyük şairlərinin tərcümə etdiyi Yedi Güzəl və Leyla Məcnun poemalarının çap etməkdədir. Biz bunların təqdimatını Azərbaycanda Gəncədə keçirməyi planlaşdırdıq və təkcə Qazaxıstanda deyil, Azərbaycan başda olmaq üzrə Türk dünyasının önəmli kültür mərkəzlərində Nizaminin bağlı tədbirlər gerçekleştirmeyi planlaştırdık. İndi biz Çexiyada nəşr edilmək üçün bir mükəmməl kitab hazırlayıb. Həmin kitabda da Yeddi Gözəl yer alacaq. Yeddi Gözəlin Çex dilində olan mətni, Yeddi Gözəlin Azərbaycan dilində olan mətni, Azərbaycan dilində olan mətn bizim miniatürlərimizlə bəzənəcək. Çex dilində olan mətn hələ 1930-40-cı illərdə Çexiyada nəşr edilmiş Nizami kitablarında
oranın məşhur rəssamlarının çəkdiyi illüstrasiyalarla bəzənəcək. Yəni bu hələ mən Nizami muzeyində bu qısa bir dövr içərisində görülən işlərdən danışıram, amma işlərin həcmi əlbəttə ki çoxdur və bunlar ilin sonuna can davam eləyəcək, gələn ildə davam eləyəcək. Çünki Nizami muzeyi elə yaranışdan olduğu kimi Nizaminin evidir. Öz evindəsə gərək ona diqqət başqa yerlərdən daha çox olsun. Azərbaycan Milli Elmlər Akademiyasının Ədəbiyyat İnstitutu, Milli Ədəbiyyat Muzeyi. Paytaxtımızda fəaliyyət göstərən kinoteatr, həmçinin metro stansiyalarımızdan biri Nizami Gəncəvi adını daşıyır. Bakıda və Gəncədə heykəli, dəfn olduğu yerdə məqbərəsi, Xəmsən Bulağı Memarlıq Heykəltaraşlıq Kompleksi, Xatirə Ev Muzeyi, Nizami Poeziya Teatrı var ki, bütün bunlar ölkəmizin, xalqımızın şairə verdiyi yüksək dəyərin, hörmətin bariz nümunəsidir. Bundan başqa Daşkənddə Nizami Gəncəvi adına Pedagoji İnstitutu, dünyanın möhtəşəm universitetlərindən biri olan Oxford Universitetində, Azərbaycan elminin inkişafında və təbliğində əvəzsiz xidmətləri olan görkəmli Azərbaycan alimi, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti Nərgiz Paşayevanın təşəbbüsü ilə yaradılan Nizami Gəncəvi adına Azərbaycan və Qafqaz Şünaslıq Elmi Mərkəzi uğurla fəaliyyət göstərir. Merkuri planetində kraterlərdən birinə Nizaminin adı verilib. Rusiyanın bir çox şəhərlərində, Moldovan paytaxtı Kişinyovda, Çinin Pekin, Çayang, İtalyanın Roma kimi şəhərlərində heykəli, Moskva Dövlət Universitetində isə büstü qoyulub. Bütün bunlar da şairin dünyada qazandığı hörmətin göstəricisidir. Ömrü yar eylədim, qəlb evinə çatınca. Canımda can teylədim, ürəyimi tapınca. Ürək səltənətində möhtəşəm bir dağ oldum. Beynimin öz yağı ilə nurlu bir çıraq oldum. Bəli, Azərbaycan poeziyasında doğan günəş şərq və qərb ədəbiyyatında mayak oldu. O mayak ki, bugün də bir çox yazıçının, bəstəkarın yol göstərənidir, ilham mənbəyidir. Şeir onunla xətm olundu, məhəbbət onunla müqəddəsləşdi. Vətən onun şeirləri ilə gözəlləşdi. Ülvi məhəbbəti, zəhmətə hörməti, haqsızlara bağışmaz kin və nifrəti, ədalət və xeyrxahlığı, vətənə sevgini və qəhrəmanlığı onun əsərlərindən oxuduq, öyrəndik. Nizami bugün də bizimlə bir addımlayır. İctimai və mənəvi xeyir, işıq, gözəllik və ülviyyət tərənələri. Hər nəfəs çəkdim sensiz her nefes çektim heder gitti o sağ sensiz.